Salam dostlar. Bugün Maldiv'deyiz. Gördüğünüz şeyde Bakı deyirlər. Yani buralarda olsaz sizin işinize əməlli başlı yarayacak bir şeylerdi. İnşallah ki nasip olar gələrsiniz, görərsiniz. Kənardan cennet göründüğü kimi həqiqətən də cənnətdir. Biz de burada bir tarihçi olarak istedik ki bu bölgenin tarihinden kısa bir şeyler size danışaq və deyək. Ölkə 12-ci əsrə kimi budist bir ölkə olub. 12-ci əsrdə Mərakeşdən gələn bir deyək ki, təbliğatçının hesabına İslamı qəbul edib. 800 ilə yaxın bir tarixdə sultanlıq qaydalarından idarə oldu. 16-cı əsrdə bu bölgəni Portuqallar müəyyən səviyyədə özlərinə tabe etsə də yerli əhali onları qovub. 1887-ci ildən isə Britaniyalılar burada hakim olub. Amma Britaniyalılardan öncə də Hollandlar. Yəni belə ardıcıllaşdırsaq, 1-ci 16-cı əsrdə Portuqallar gəlib, dalınca Hollandlar və 1887-ci ildə isə Britaniyanın təsir dairəsinə düşmüş. Onu xatırladım ki, ölkə qadın hökmdarları ilə məşhurdur. Bilirsiniz, İslam aləmində qadın hökmdarları sayı qıtdır. Amma bu ölkə İslamı qəbul etməklə bərabər qadın hökmdarları ilə məşhurdur. 1962-ci ildə ölkə müstəqillik əldə edir. Amma 1965-ci ildən respublika rejiminə keçib. Prezident respublika sayılırlar. Əhalinin orta aylıq əməyi 300-500 dollar arası dəyişir. Cənnət kimi ölkə görsə də cəmaatın vəziyyəti heç də cənnətlik deyil. Ölkənin pul vahidi rufidir, amma əsasən bura gəzməyə gəlsəz, bilin ki, ödənişləriniz əsasən sizdən yerli pulla yox, dollarla alacaqlar. Onu deyim ki, BMT-nin hesabatına baxsaz, 2100-cü ildə bu adalar tamamilə suyun altında qalacaq. 2050-ci ilə kimi deyib 80%, 2100-dən sonra isə adaların 100%-i suyun altında qalmalıdır. Hökumət bunun üçün tədbirlər görülür, amma onu zaman göstərəcək ki, görək nə qədər effektiv olacaq ya da ki, proqnozlar özünü nədir doğrudacaq. Hökumətin adaları qorunmasının tədbirlərindən biri də bu adaları bildiyiniz kimi mərcan riflərinin üstündə qurulur. Yəni əsas adalar burada mərcan riflərinin üstündədir. Bu 20 dənə atol deyirlər, atol. Yəni bəlkə də hərfi sözü tam düz işlədə bilmərəm. Yəni belə deyək də 20 dənə qubernatorluqdan ibarətdir və bu adaların hamısı yenə deyirəm belə mərcan riflərindən formalaşır. Bu mərcan liflərini ölkədən çıxardıb aparmaq qəti şəkildə qadağandır. Yəni bunu hava limanında sizdən tutsalar, həm əlinizdən alırlar, almaqdan da etmirlər, sizi cərməl yeyirlər. Buna görə də bura gələndə belə şeyləri özünüzə maraqlı gəlib, özünüzlə aparmağa çalışmayın.